Deməli, bəli. Koçaryana deyim ki, sənin seçki qatarın getdi gülüm, getdi daha. Artıq sən o sən deyilsən. Mən o mənəm. İstəyirəm söhbətimi bir atalar misalı ilə başlayam. Deyir məclis pisliyi dur. Qohum pisliyi cır. Qonşum pisliyi puayla vır. Əziz seçicilərim, baxmadım heç nəyə, mən yenə qayıtdım. Bundan belə sizin yanınızda olacağım. Batmış adlarımızı, dağılmış zadlarımızı bərpa edəcəyik. Sizə söz verirəm. İndi bir işi de oldu. O bir misal var, edir. Zori balayana nəhlət. Yoldan çıxdıq, vırdılar. Mən burada şərab içirəm. Koçaryan da haradasa zəhər içir. Mən burada seçicilərimlə deyirəm, gülürəm. Koçaryan da haradasa mənim dalımdan danışır. De, deyim ki, Koçaryanın qatarının sürücüsü içkil olub. Onu çoxdan sürüb gedib. Yəni, Koçaryan qocalıb. O gündə ağlına gələn sərsəm sözlər danışırmış. Şuşanı alacağım, dərinə qayıracağım. Mən ölüm, onun yersiz sözlərinə burada heç kim inanmaz. Mən bu sağlığı içirəm şəxsən anayan sağlığına ama çox dəstək oldu. Yox, tək anayan sağlığına içməyəcəm. Bir də bunu içmək istəyirəm sizin sağlığınıza. Yəni, şəxsiyyət vəsiqəsi olub şəxsiyyəti olmayanların sağlığına. Artıq seçilmişəm. Yox, tam mən o mən deyiləm. Deməyin ki, içmişəm. Gözəllərin içində təkcə səni seçmişəm. Mənə biraz ondan danış. Bu səs mənə gəlir tanış. Cəhənnəmə getdi. Gör, bəli, Koçaryan ağlını itirir, danışır ağlına gələni. Elə bilir ki, İlham Əliyev ona hadır çəkir. Ona fikir verməyin, o başını itirir. Dünən də qızı oradan mahnızad oxuyurdu ki, türkləri öldürün, belə eləyin, nə qayrın. Onun dədəsi Koçaryan o vaxt elə 92-də, 93-də terrorçu olub da, kim olub ki? Yani onun özünü tutsalar, billər nə qayracaqlar. Dədə bala elə qələt eləməkdə davam edirlər açığı. Qızı silanışı deyirəm də. Özdə Koçaryan qocalıqdır. Bizim kətçi Mıqırdıkın itini oxşuyur açığı. Yəni həqiqət deyək də belə götürəndə. Yox, açığı bu müharibədən sonra İlham Əliyev mağvırdığı şillələrdən sonra mən həqiqəti danışıram. Yox, düz danışıram. Üşə yalan danışmaq. Yox, yox, mən yalan danışmayacağım tayından belə. Bizim müxalifət bir dənə video rolik hazırlayıb. Güya bir dənə erməni Zəngəzurla gedir. Bunu Azərbaycan qayları yolda saxlayırlar. Deyirlər, ha, gavur, hara gezsən. İşə bax, ha, özdə güya Azərbaycan qaylarını oraya düşürürlər. Bax, belə də çəkiblər, ha, gör nə qədər yalandı. Birinci bunlara demək lazımdır ki, Azərbaycan qayları BMW sürür, Mercedes sürür. Onlardan oraya da olmuyor. Sizindən bu xalqı belə alladırsınız. Hükümətə gələndə nə qayrarsın? Ha, üstü demirəm sən öl. Hə, bir rolikü də məli çəkəmir, bunlar. İndi gəlim ayıraq tuturlar ki, Şuşanı verdin. Hə, Şuşa bizim dədəmizin malı deyil da. Birinci vermirdi. Parçaladılar, tikə-tikə aldılar. Bizdə nə günah var ki? Gücümüz çatmadı da, gəldilər aldılar. Bax, mən həmişə onun bunun tırkasına zibillə düşürəm də. Sersaksiyan zibillərin hamısını aldım, mən çəkirəm. O getdi, işğal elədi, gəldi, düşdü mənim dönəlmə, gəldilər küpünə qoydular, getdilər, indi hamı mən günahkar çıxardılar. Pakin, yox, İlham Əliyevlə Erdoğan Şuşaya gəlində, mən özüm çıxdım belə, getdim Fransiyaya ki, buralarda olmayayım da, görürəm, bağrım partlayır. Elə mindim təyyarəyə getdim Fransiyaya, Maksim ziyarətinə, yazıq xəstədir, ağır xəstədir. Getdim ki, yataqdadır elə, o şillə söhbətindən sonra, məni gördü, biraz üzündə gülümsədi. Dedi Paşik, inan mənə, mənə həyatda bu qədər şeylər dəyib, amma bu şillə qədər ağır olmamışdı. Yəni, dözənmədim bu şilləyə, dedi. Havalı danışırdı, pətələn danışırdı, yazığım gəldi açığı. Dar yerə də uzadıblar. Elə biraz oturduq, çayza düşdük, bacım olmasın, yoldaşı gəldi. Məni gördü, kövrəldi, elədi. Dedi ki, səndən başqa heç kimimiz yoxdur bizim. Maqşdakı yerdə yatır, durub eləyəmir, şillələnməsən durmur da. Onun da elektroşoku şillələməkdir.
O gün anayla gedirik. Bir de gördüm kimsə düşüb arxamızda bizi çəkir. Çörəm görəm maşallah oğlu. Düşüb dalımızdan qara-qara bizi izləyir, icazəsiz bizi çəkir. Bilmədim nə deyim. Dedi səndən müsahibə almaq istəyirəm. Dedim, başqa adam yoxdur müsahibə alasan. Gəlir, gəlir, benim məndən müsahibə alasan. Yekə oğlan sağın qanacağın olsun. Mal kimi baxır üzümə, belə. Elə bir xəstədir. Başı çatmır, nədir bu adamın? Dedim, yeri gedişindən məşğul ol. Dedim, başqasını çək. Dedim, gəl, məni çəkəsən. Deyir, səndən başqa gülməli adam yoxdur. Məndən cəb mırt vırır görəm. Belə qəşəcə məndən məzələnir. Aldır, babamın gör haqqı. Nəsə, çəkdiyi bir xeyləy nə qardı, neynədi? Bilmədim ta nə qoşdu. Axşam baxdım ki, Instagram maşallah ofisial səhifəsində bir üstə beşin qoyub. Qəşəcə paylaşıb. Güya orada mən deyirəm ki, mən kişi deyiləm.